هناك الرامبا والمعنى كله صفر شوية اللي هما هنخشهم جاهزين والناس رحت مش ميجا بايت لايكات مغي ابونول مغي بايلاش مغي نوت مغي تشمسوخ بايلاش بلايكات سا ونما من بير كاسات بيك كل كوزا ان شاء الله خوش زي على تشت سي وانا ان شاء الله بقى نايس videonu çəkməmişəm qabaq bir oyunu oynadım. Sola sağa getməyi çox belə meyilli də həssasdır o yeri. İnşallah xoşlayaq. Gördüyünüz kimi meyilli çox. Çok kaşık suç oldu. Mənə gəl xoşuza gələ. Evet, bir şey göstereyim size dostlar. Evet, rampanın altında şehir var. Görebildiğiniz gibi. Biraz 12 GTA 5'e okşadılar ama 13 bin de olmasa. Ama hakikaten de çok geç oynadı. Oy oy oy, düştü aşağı. Evet, bir... Hiç olmazsa şehirde gösterdim biraz. Mələcəyə xoşuza gələr. İnşallah xoşuza gələr. Maşınlar göstereyim size. Gördünüz mü? Çok güzel yarış maşınları var. Bu kadar değil. Bazılarının adını bilmirəm. Ona göre bazılarının adını salarsalarım. Thank you.
Bu Bentley'dir. Qabaq faralarından gördüyünüz kimi Bentley'dir. BMW M5'ti, BMW M5. Bəli, gəl, xoşunuza gəldi. Like atmağı unutma. Dostlar. Bugünlük bu qədər dostlar. İnşallah bəyənmisiniz. Like atmağı, paylaşmağı unutmayın. Sağ olun, sağ olun.